Salam, hər vaxtınız xeyir, gözəl baş TV izləyiciləri. Mən Maksud Mahmudov, həmşək kimi üçün qarşınızda. Əziz izləyicilər, bir həftə olar ki, mən gec çıxıram bu canlı yayınlara və qısa metrajlı videolara. Buna da səbəb, artıq bir 10 gündən artıqdır ki, ciyərlərimdə sövdəyimi var, pneumoniya iki tərəfli. Bir də qızdırmam düşünülür. Bugün şükür Allah'a bir bağlaca babata və özümə boz bürdüyüm yenə bir qısa video çəkib xalqımdan paylaşıb. Mən necə demişəm, nələri bilirəm tarixlə, faktla, sübutla sizlərə çatdırmağa özümə borc bilirəm. Yenə başlayacağım mən bu show business-dən. Deyəcəklər ki, Maksud Mahmudov, nə istəyirsən bu show business-dən? Əsla, mən heç nə istəmirəm. Amma doğrudan da gərək qavağı getmək üçün xalq artisti və yaxud əməkdar artisti almaq üçün və yaxud 5 illərlə deputat olmaq üçün gərək ermənilərə baş əyməlisən və yaxud hakimiyyətdə olan babaları, nənələri, ataları, anaları, arvadları, erməni olanlara deməlisən ki, sən mənim dayımsan, onlar üçün mahnı oxumalısın. Başqası mümkün deyil də, bu mümkün deyil. İndi başlayacaqsınız kommentlərdə ki, adı bəsdir də belə danışdım və yaxud sosqa olmalısan, yaxşılarında olsaq, fahişə olmalısan, sahnalarda olmalısan, otellərin otaqlarında olmalısan, Allah hazılarımızın canını sağır üçün, yaxşı palma ağacını bunlara tanıtdırdı, onların bağlarında, lüt basenlərində palmanı görüb tanıyasan, maşınların dal sileniyəsində başınız aşağı olmalıdır və yaxud dəniz qırağında, dağüstü parklarda maşınları ağacların dibinə verib, bagajını qaldırıb başlarınızı aşağı eləmək lazımdır, ucaqlardan keçməlisiniz ki, bir iki dən yaxşınızdan olsaq, xalq artisti adına layiq olasınız. Deyəcək, sən nə boş-boş danışırsan? Bu deyil, faktla, sübutla. Yəqin ki, gəlin bir 45 ilə qaydaq da. Deyəcək ki, Maksud Mahmudov getdi bunu yana haradan tapıb çıxartdı. Burada nə var ki, düzgünlük həmişə... Görəndə ona görə 25 il deputat oldu da, əzər günlər biz qardaşıq Yerevan, səviyyəsiz qızı səviyyəsiz, xızdan sanə. Ona görə 25 il deputat oldu, bir dəfə xızdın yollarını əzam çəkmədi, yazıq xızı cəmatı. Elə bu kəndi gedən yollar, elə şəhər eldən tökdülər ki, haçan asfalt olacaq, körpülərin su gəldi, uyudu apardı. Bax, bunlardır. Əgər 83 yaşdır, ağrı çəyimiz 45 il bundan qabaq, ondan səhv eləmirəm, 47 yaşında, 47 yaşında Yerevan qardaşları üçün oxuyanda, bugünkü gün hakimiyyəti üçün oxuyub da, deməli bu deputat olmalıdır. Hə, keçək indi deyəcəksən ki, ay Maksud, bunu bildiyi də Zeynanın başını vuraq. Bəs bu döşlərini silikonlayıb, dallarını silikonlayıb, mən nə bilim, böyüklərinə taxtalar düzüb ya figurama, biri maşını reklam edir, biri bağını, biri evini. Bəs bunlardan bir dənə video göstərəcəm. Əbülfəz Qarayev, köhnə mədəniyyət naziri, Allah dağla başlığı qoyub ayağına daş salmasın. Sən kimi şərəfsiz, doğrudan da Azərbaycan mədəniyyətində çox az, çox az. Buyurun, əzləzlər. Kimlərə xalq artisti vermişsiniz? Kimlərə? Mən gəndə ki, Röyə Ayxan, 5 Şirvana, Turalbar var idi, köhnə bankı var idi, Milli Bankın yanında, onun padvalında, tuvaletində girib sosqalı verirdi. Bir baxın da. İyi de bakın. Barış, yarış, mamış, karış, mamış. Görün de, görün kimlerdi xalq artisti. Ay günler mi diyeyim? O bak,
Bozgurt'un vaktinde Eytram restoranında stolun altında geri düştüğünde yakarmanın vakti verilmiş. Stolun altından 30-40 nefer amonç oturmuş olanlar stolun altında ne şükürlü Allah bilir. Oraları gidip gelseydi. Yani ki o restoranda Merdikan yolunda Eytram restoranında olanda olabilir. Ben de orada olmuşum. Veya götürük işte Tünz ailesi mi, sonra Mir Yusif'i mi, ben ne bileyim, Mana anası mı, Huy anası mı? Abi siz neyin iyisiniz? Rasim Balay'ım, sana grubum olarak ben. Bu yakınlarda bir iki yıl bundan kadar kaçtı bir söz dinle. Babşa adı Lerveli'yim. Adam utanır bu ada göre ki her yerinden durana halk artistleriyle. Allah Reşit Behtova, Allah Mahruğa, Rübabı'ya, o vakti halk artistlerine gani yani rahmet eylesin. Eləcə Müslüm Madama imzə, Dafi Kalifeyimizə gör kimlər durub video çəkir, manmış, yağış, papış, üzr istəyir bütün anabazlardan. Gör kimlərdir, kimlər. Bir yoxlayın da bunların keçmişini, bunlar yenə deyirəm, sananın parmaqlarında, bağların basenlərində, otellərin otaqlarında, maşınların dal sinyasında, mənlə dəniz qarada kaput qalxır, başları bagajlı olanlara siz adlar vermişsiniz. Amma arası, deməli, bunu da qoyduq qırağa. Xəzər TV-nin rəhbəri, Paparoza. İndi kimi belə yalıyırsan dodağımdan, özün bilərsən. Amma belə də yalıyırsan ha, kabinetində, özün bilərsən Murad dadaşı. Soskalıq. Mənə aidiyyət yoxdur, baba Murad işıq düşür deyə rəhbər oldu otağında. Hoppa, necə yalıyırsan, özün bilərsin. Şortu köpəy oldu. Rəhbər oldun Xəzər TV-də, çağırırsan bu cındırı, röyanı. Gör nə günə qalıb ki, bu adam o qədər kakos gedir ki, kakos. Qadın, çox üzr istəyirəm buradakı xanımlardan, analardan, qadının at paltarı yoxdur, döşlərini qoyur ortaya. Baxın, Murad dadaşı, sən bir çağırı tutursan. İndi paltarını qaldıracaq yuxarı. Bu cındır yadından çıxıb ki, əynində at paltarı yoxdur, paltarını qaldırır, qırağdan da biri qışqırır ki, al aşağı sal görükdi. Murad dadaşı, səni kimi Paparoza, səni kimi Allah anar Məmməd xanır, səni qəni rəhmət eləsin. Bu şərəfsizə mən həmişə küsrə gedmişdi, sənə qayırmışdı ki, kişi o günə filan yeri saxlaya bilmirsən, sənin üçün demişdi. Bunu da qoyduq qırağa, həmin bu Röyay xanı bir məclisədə çağırırlar. Fikir verərsiniz momentdə, mən narkomandörüm, ama sarı riskdə böyümüşəm də, onlarda bir axt uşaq olur, ağır gedən adam da pırvı çıxarır, tez-tez belə eləyir də. Röyay xanı söz atırlar, yenə gizli çəkir məclislərdə, burnunu çəkir. Elə bilir, buna deyilir ki, döşüyü göstərir də döşüyü göstərir. Buyurun, əzləyiniz. Qaldırın mənim sağlığıma, qaldırın. Qaldırın mənim sağlığıma. Niyə bilir? Mən özüm haqqında bir söz demək istəyirəm. Sizin bilmədiyiniz. Oba, gördünüz. Çox istedadlı. Buna deyilir, qaldırın mənim sağlığıma. Belə bilir ki, qaldır döşlərini göstərir. Döşünü göstərir. Bir eski belə momenti gördünüz, bir də baxın. Əlinə baxın. Özüm haqqında bir söz demək istəyirəm. Sizin bilmədiyiniz. O var. Çox istedadlı. Köhnə, nə deyim, onu üz-üzdə görüb, bezi-bezdə görüb. Zeynəb xanlar o erməni yoxandan sonra, xalq artist olandan sonra, 25 il deputat olandan sonra, mən ölüm bu gün sabaha, eşidəcək ki, Röyə Milli Məclisin üzvüdür, 25 il olur deputat olacaq. Ham bilir ki, Röya döşləri zadı yox idi. O qədər geldən vurur ki, indi olub toliklə bayram durulun başı boydu. Mən çox üzr istəyirəm, hələn bu harasıdır. Mən bundan qutarmıram.
Ha, tuvaletinden Bayram Nurlu diyeyim. Gören olara ne adı? Olu Pavlozat diyeyim. Mir Yusuf'u mi diyeyim? Ben ne bileyim, o kadar halk artist, hiç tanımadığımız halk artistlerimiz var ki. Onlar olabilirler. Bayram Nurlu ile Toluka diyelim. Onlara da halk artisti verirler. Burada ne var ki? Ben dünenleri Zöhre Abdullah'a bir şekilde baktım. Sana başvurularım Zöhre Hanım. Oğlu rahmete gidenden sonra o insan necə değişti? Necə değişti? Efir'e çıkmadı. Saçı dümma. Bak, elə olmaq lazımdır. Zöhre kimi olmaq lazımdır. Qoyacağım indi döşleriyle, götüyle, başıyla, soskalarıyla efir'e gelenler, brünyatlar, Allah şükürün cekası. İndi görür, ha ceka yok, üzülür. Bunlara ben tezat koydum bu günler. Azerbaycan'da bir iki tane yaxşılarından uzak var, bir iki tane hanım, halde artistler. Onlar da bu cındırların yanında itibler. Oğlanlarda da var, yaxşı emekler artistleri var, halk artistlerimiz var. Bunların adını bugünden Veronikalar. Hamısını Veronikalar. Şerinan Koruslular, Damlalar, Mamlalar. Ben onlardan da danışmam. Onlar böyle, onlar böyle karoca başını bırakar. Ha, döşleriyle efre gelenler. Hey, Ezer. Mod düşürdü, yalandan evlenmeyi bulardı. Bir-birinin arvatlarının ellerini kaçırmak bulardı. Toyda bəyin durup kaçmağı bulardı. Her bir şey bulardı ya. Aa, bunlar bütün Rusya'nın, Ukrayna, bütün dünyanın show biznesinde Azerbaycan geldi. Bu fahişeler getdiler de. Tezde de bir şey çıxdı. Bu Zahir Baxşəliyevin, o birisi Zahir 5'de 5'in veyahut Elgizinler, Xoşqədəmdir, Daşqədəmdir, Başqədəmdir. Hamısı dururlar, abırdan, hayadan gelip orada danışırlar. Yazık bir yaşlını getirirler, rayonun dilinden tapırlar. Gelin hakkında danışır, onu koyular məsrəliyə. Başları stolun altından, başları maşının dal silensinin altından, bagajından çıxmayanlar qeyrət dərsi keçirlər efirdə. Həmin bu Soğuran, Mumrat Dadaşı kimi kanal rəhbərləri kordular. Buyurun, baxın, əzləyəcəm. Bəlkə Maksud Mahmudov yenə səhv danışır. Döşlərə baxın. Hamısının döşlərə baxın. Brünyan. Səylə. Çoxdur bizdə show business kanalı. Bir yeri olsun oraya. Bilən də yoxdur ki nədir amalları. Xırdalasan başdan ayağa dəlxanadır. Bu da məndən sizə aid meyxanadır. Bu da məndən sizə aid meyxanadır. Hazır sonu götü başıma yedir. Rəqsanların gözə tezə başlayır deyəsən. Dön geri gəl, qonşu qızı yalvaracaq. Xoş qədəmdə zəng edəcək qürbət elə. Biz Dubaydadır vətənə dəvət elə. Qız da deyir ki, vətənə gəlməyəcəm. Facebookda video qoyub verməyəcəm. Vərməyəcəm, əsləqəm, vərməyəcəm. Qız deyir ki, nə düşünsən isimləsən. Razılaşan deyilsən ki, sözümləsən. Əzləyəsən, ancaq döşlərini reklam eləsinlər, geri vurulan döşlərini, soska dodaqlarını, bu boyda da dodaqlar və yaxud arxalarını, yenə deyilə, məhərədə bizdə qabar naqqülü oynayırdılar. Bunların dallarına o qədər geri vururlar ki, yaxşı çiləmək olar naqqülü kimi topun yerini. Tüy qeyrəti bizə tükürür. Yəni, Murad Dadaşıqın soskası olan əlbəttə ki, belələr çıxıb efirdə qeyrətdən, namusdan danışacaqlar. Hara baxır bizim senzura? Hara baxır? Sovetin vaxtında senzura var idi. Stoyka oxuyurdular hamısını. Bir daha robot kimi başlarını tərpədirdilər. Bir də mikrofonla. İndi dahi qəssən gedib otururlar. Ayaqlarını ayağının üstüne atırlar. Baldırlarını koyurlar ki, görüksün alt baltalara. Cındır uşağı cındır. Evdə cavan qız var, cavan uşağı var. Evdə təzə körpələr var. Sizlərə baxın, nə tərbiyə götürsünlər. Oxumağı yaddan çıxardı şeylər də, belə dərs elm oxumağını. Ham da elə bir ki, oxuyub sizi kimi fahişələri görür, uşaqdır da, beyni kompüter yiyib, o qədər telefonlar, zatlar əllərində var ki, oturur fikirləşir ki,
müğənni olsaydı. Vax var idi, müğənniyə hörmət qoyurdular. Rubalaya, mahruba. Onların da arasında Veronika var idi. Şutuçni idi, gizlincə verirdi. Tıp tıp qaçdı, verdi, gəldi, getdi. Ama sizinkilər tap-batap vermə üstünə rekord gedir. Kim çox verəcək? Bu nədir belə? Biz Azərbaycanlıyıq da. Ona görə bilirəm də, Əbülfəz Qarayev, o uğraş, Əbülfəz Qarayev kimi nazirliyidə paparoza olmuyor. Nazirlərə qızdaşıyan olmuyor. Mən o qəşən tanıyıram. Şəxsən tanıyıram da. Alkaş bilim, paparoza olmuşsan sən. Bu nədir belə? Hara gedirik? Taksir bizim o efirlərə baxandı. Bu qızavurlardı, elgizlərdi, xoş gələnlər, xoş gələn. Eldar Əhsanov var idi, baş prokuror. Onun vaxtında deyirdi, atam deyil, indi Kəlbəcərli Cavid Qurbanov gəlib, xoş gələb Kəlbəcərlidən də, indi deyir Cavid anamdır. Bəli, evində də şəhidim var, Allah rəhmət eləsin. Hansı qeyrətdən namusdan sən danışırsan, hə, xoş gələb. Hansından səni tanıyan tanıyır. Bax, mənim sözüm bu. İndi görün, əzləyəsən, siz bu çəkilişlərə baxandan sonra Maksud Mahmudov səhv danışır. Yenə deyirəm, ya soy kökümüzdə erməni olmalıdır, xalq artisti deputat olmaq üçün, hörmətli olmaq üçün, çünki hakimiyyət 80% ermənilərdir. 80%-in anaları, arvadları, nənələri, babaları ermənidəndir. Biz onlara itaət eləməli və yaxud da ki, döşlərimizə silikon vurub, jübli köhnən 07-nin jüblisinin şotkalara kimi ora-bura eləmək, arxamıza da gel vurub çizəməli. Yenə deyirəm ikinci kəram, Allah Rasim Balayev, saxsan. Sənə ömür versin. O Afət Fərman qızı Nəsim üçün oxu deyir. Onda qayıtdı ki, indiyələk mi yanım ya? Adları yığışdı. Bəcə adlar hörmətdən düşdü. Emin Ağaları. Sən kimsən, ax, Azərbaycan xalq artisti olasan. Azərbaycan cənə mahnı soxunmuşsan. Nə var, nə var ki, Leyla Əliyeva görə kişi olub ortaya çıxdı. Mən elə haqqı düzünü deyirəm. İndi görün, Maksud Mahmudov səhv danışır ya düz danışır. Əzləzlər. Belə fahişələrə, belə gözü ilə görən uğraşlara ad, ulan ad vəbşə silinməlidir Azərbaycandan. Oxuysan, oxu, hə, sağ ol. Sağ olun, əzləzlər. Ağzımdan artıq sözlər çıxdı. Hamınızdan üzr istəyirəm. Sağ olun.